Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyənin tanınmış rejissörü, senaristi və aktyoru Kartal Tibet 83 yaşında vəfat edib. Oxu24.com.tv istinadən xəbər verir ki, bu barədə aktrisa Civan Canova Instagram səhifəsində yazıb. Güləgilə Kartal Ağabeyim səndən ötür çox darıxacağam qeydi ilə o tanınmış sənətkarın vəfatı xəbərini paylaşıb Allah rəhmət eləsin.